Aziz dostlar, maralanan herkes sağ olsun. Mən qaydasındayım. Sadəcə barmağımdan əməliyyat olmuşam. Neçə illərdir mənə əziyyət verirdi. Və nəhayət ki, canım qutardı Vüsal Mahmudovun sayəsində. Hər şey qaydasındadır. Çox sağ olun ki, maralandınız mənim. Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktyor İbrahim Çingiz əməliyyat olunub. Axşam Nöqtəz xəbər verir ki, bu haqda İbrahim özü məlumat yayıb. O parmağından əməliyyat olunduğunu bildirib. Maraqlanan hər kəs sağ olsun, hər şey qaydasındadır. Parmağımdan əməliyyat olunmuşam. Neçə illərdir mənə əziyyət verirdi. Nəhayət ki, canım qurtardı. Qeyd edək ki, İbrahim əməkdar artist Çingiz Əhmədovun oğludur.